Bir qaya üstündə dayanmışam tək, dənizə baxıram bu səhər yenə. Qızmış dəvə kimi haray çəkərək, sahili qərq etmiş köpüklərinə. Dalğalar silsilə dağlar kimidir, başı ağ çalmalı, ətəyi gömgöy. Dağlar mı yerindən oynayıb, nədir? Üfüklə birləşir, bəlkə yerlə göy. Bir qayıq sahildə bağlanıb daşa, bomboş bir qayıqdır, qalxır, ənir o, nə qırıb zənciri üzür bir başa, nə də sinəsini söküyüb quma, təmkinlə, vüqarla dura bilir o.